2 gün bundan əvvəl Gəncəyi başqa bir şəhidini qəbul elədi. Necə ola bilər ki, onun evinə 5 kilo ya 20 kilo un göndərməklə Gəncə şəhər icra hakimiyyəti həmin günü yola vermək istəyir? Bu rəzalət deyilmi? Şəhidin yas məclisində 3 dəqiqə otura bilməyən icra başçısından bu vətən üçün hansı faydalı iş gözləmək olar? Bu sözləri canlı yayın zamanı Kanal 13-ün Bakı ofisinin rəhbəri Əziz Orucov deyib. Orucov icra başçılarının şəhidlərin yas mərasimində həm iştirak etmələrinin, həm də bütün xərclərin qarşılamaqlarını vacib olduğunu bildirib. Şəhidin yaşadığı evin damının olmamasına baxmayaraq, buna görə yardım edilməməsinə söz takmaq olmur, deyə Əziz Orucov əlavə edib. Təzdəndən mən getdim ora, dövlət həmin informasiya Kanal 13 vasitəsindən yayımlarından sonra, sosial şəbəkələrdə çox ciddi rezonans doğurandan sonra bundan bağlı dövlət tərəfindən müxtəlif yardımlar edildi. Mən getdim şəhidimizin atası ilə də görüşdüm. Gördüm, doğrudan da ona köməklik göstərilib. Amma bu demək deyil ki, bu məsələ ictimailəşməlidir və ondan sonra buna köməklik olmalıdır. Xeyr, icra hakimiyyətinin və birbaşa Müdafiə Nazirliyinin borcudur. Mən bunu borcudur deyirəm. O insan vətən üçün canından keçibdir. Sənin borcun sondan ibarətdir ki, onun yas məclisini yoluna vermiş olasan. Sən necə onun yas məclisinə 20 kilo un göndərməklə öz vəzifə və öhdəliklərini yerinə yetirmiş hesab edə bilərsən? Burada insanlar öz canlarını vətən üçün gedib sipər eləyəndə düşünmürlər ki, sabahsı günü mənim ailəm hansı çətinliklərlə üzləşə bilər. Sən onun ailəsinə necə bu formada yanaşa bilərsən? Nə baş verir burada? İcra başçısı onun məclisində birbaşa gəlib iştirak eləməlidir. Onun bütün xərcləri dövlət tərəfindən qarşılanmalıdır. Necə ola bilər ki, icra başçısı orada yoxdur? Bu nə deməkdir? Deyir, gəlib toxunub çıxıb gedibdir. Necə yəni gəlib toxunub çıxıb gedibdir? Orada onlar deyirlər, 3 dəqiqə oturmayıbdır onun məclisində. Şəhidin məclisində gəlib 3 dəqiqə oturmayan bir icra başçısından bu vətən üçün, bu cəmiyyət üçün hansı faydalı iş görməyini gözləmək olar? Canından gedib keçən insana, əgər onun göstərdiyi münasibət bu günləri bu səviyyədədirsə, başqa olan hadisələrə hansı münasibət göstərəcəkdir? Hansı adekvat addımlar atacaq bununla bağlı? Evinin sıvağı olmayan, çiğ kərpiş deyirik də, palçıdan düzəldilmiş olan kərpicdə yaşayan şəhid ailəsinin evinin üstü olmadığı tərzdə onun üçün hər hansısa bir yardım göstərilmədiyi söz tapa bilmirsən deməyə. Yəni, bu insanlığın məhv olmasıdır. Burada mənim deyə biləcəyim bir şey yox ki, şəhidin ailəsi yaşamağa evi yoxdur. Və icra başçısı bunu görür, bilir, görməzdən də gəlir. Bununla bağlı mən çox rayonları misal gətirə bilərəm. Faktlarla, sübutlarla hansı şəhid, hansı evdə yaşayırına qədər mən deyə bilərəm bunu. Buna çox xahiş edirəm. Dövlətin aidiyyəti strukturlarından xahiş edirəm. Bu məsələlərə diqqətli yanaşsınlar. İcra başçıları özlərini kiçik padşahlar bilir. Onlar özlərini bu formada apararaq cəmiyyətlə dövlət arasında uçurumu dərinləşdirməkdədirlər.